Hal-hazırda Tovuz rayonu Qaraxanlı kənd məzarlığındayıq. Bugün qəhrəman şəhidlərimizdən biri olan Orucov Niftalı Qəfəroğlunun birinci il dönümüdür. Niftalı 2023 sentyabr döyüşlərinin qəhrəman şəhidləridir. Düşmən təxribatının qarşısını alarkən şəhadətə ucalmışdı. Allah ruhunu şad eləsin, Allah doğmalarına səbir versin. Bizlər də Tovuz duran şəhid ailələri birliyi adından bugün özümüzə borc bildik ki, şəhidimizin ziyarətində olaq. Allah əzizlərinə səbir versin. Allah səbir versin yaxınlarına, doğmalarına. Özünə şəhidlik arzu eləyən qəhrəman oğullardan biri idi. Heç vaxt unuda bilmərik. 1 sentyabr şəhidimiz Hüseynov Səddamın adına cualdırmış xatirə blok kompleksində şəxsən özü heyət adından gəlmişdi. Orada çıxış edərkən belə söylədi ki, yəni mən də çox istədim. Şəhid olmaq Allah mənə nəsib eləmədi, dedi. İnşallah şəhid olmaq arzusu ilə. Yəni, onun o dediyi sözlərlə heç arası 20 gün çəkmədi. Sentyabr döyüşləri başladı 19 sentyabrda. Niftalımız da şəhadətə ucaldı. Allah səbir versin doğmalarına.